Cemaatin çoxsa yollarda töküldü. Qış, qiyamət, ayaq yalın, çoxsa aç, susuz. Mən istəsəm də istəməsəm də bacı və qardaşım iki kiçik uşağı kimsəsiz o dərədə qoyub. Getmək məcburiyyətində qaldı. Həmişə gözləri o dağlarda olurdu, o gəldiyi yollarda olurdu. Əlbəttə ki, ora qayıdıb, o yerləri görmək həsrəti mənim də hiss eləyirdim. Anamın ayaqlarını soyuq aparıb, iki ayağını da soyuq aparıb orada dağdan aşanda bu tərəfə. Gəlib görüb ki, bir dənə Azərbaycanlı gəlini, qucağında uşaq, demək qar tutub, da bu gəlin təkmiş, gələ bilməyib. Kimi o dağlarda əzizlərini, kimi sağlamlığını itirmişdi. Dağların o biri üzündə isə bir yurt yeri vardı. Ata-babalarının nəfəsi ilə yoğrulan, ana-nənələrinin əllərinin sığalı ilə gözəlləşən, tarixiləşən, müqəddəsləşən yurt yeri. Zəncəzur.